Bakıda saxlanılan Qarabağ separatçılarının həbs müddəti uzadılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, Azərbaycanın suveren ərazilərində yaradılan qondarma qurumun dırnaqarası prezidentləri olmuş Arkadi Qugasyan, Bako Saakyan, Aray Karutunyan, sabiq dırnaqarası xarici işlər naziri David Babayan, dırnaqarası parlament sədri David İşxanyan, generallar Lyova Natsakanyan, David Manukyan və digərləri barəsində seçilmiş həbs qətimkan tədbirinin müddəti 5 ay uzadılıb. Hazırda DTX-nin istintaq təcridxanasında saxlanılan separatçılar sülh və insanlıq əleyhinə müharibə cinayətlərində, terrorçuluqda, qanunsuz silahlı birləşmə yaratmaqda və digər cinayət əməllərində təqsirləndirilirlər.